hələ 16-cı əsrdə böyük Füzuli, dahi Füzuli, Şərq Renesansının nəhəngi olan Füzuli belə yazırdı. Allahına müraciət edərək yazırdı ki, Allahım, həm ver mənə qəm yemək kəmali, həm aləmi qəmdən eylə xali. At 16th century, great Azerbaijan writer Mehmet Füzuli, he was the founder of Oriental Renaissance. And he, our rector, quoted him with two verses, but it is very difficult for me to translate. So I'm trying to give explanation. So it means, and then I can give my God, give me the ability to take all the sufferings from all the people around me. Həm aləmi qəmdən eylə xalim. And thus help me to free all the people's suffering. I will bear them.